Cənub-Şərqi Asiya, Hindistan. Bakıda yine bir tava olup sonradan birleşen bir Yarımadanın tavadır. mərkəzində yerləşir. Bəli, aha. Orada hansı yayla var, hansı ehtiyatlar? Tekman yaylası var. Bəli. Sonra hansı təbii ehtiyatlar var? Demir filizinin grafitisi adı benim. Bəli, daş, kömür, dəmir, filizi, qrafit, akkumulyativ mənşəli hansı balıq var? Hint kango balığı. Bəli, Hindqan ovalığı. Çayları hansıları idi Səid? Hintlə qanq. Ən bol sulu çayından biri idilər Qanq çayı. Qanq Brahmaputra. Bəli. Cənubi Asiyanın şimalında dünyanın ən hündür dağ sistemi hansı uzanır dedik? Himalay. Hansı tavanın tərkibindədir o? Neyin? Hansı tavanın tərkibinə aiddir? Altının. Hind Avustraliyada, eləmi? Hindistan platforması da var. Avrasiya litosfer havasının tərkibindədir ümumiyyətlə bunlar. Sonra deməli burada başqa. Burada həmçinin deməli Nepal-Çin arasında da 2500 uzunluqda sərhədlər də belə deyək də yaradır. Həmin bu. Bunların zirvələri 8000 metrdən çoxdur. Çoxdur. Bəli. Coğrafya hündürlüyü nə qədər dedik? 2848. O deyir 2-ci Karakorum dağlarında olan Çogori zirvələrinin sonra onu da yəni göstərmək. Onun hündürlüyü nə qədərdir? Çogori. 8706 806 611. 8611. Bəli. Sonra gəlir Şimali Amerikanın relyefi. Şimali Amerikanın relyefi haqqında nə deyə bilərsən Səid? Şimali Amerikanın relyefi də daha çox necə deyim, daha dağlıq. Qərbi nədir? Qərbi nədir? Şərqi nədir? Qərbi Kordilyer dağlarıdır. Aha, mərkəzi isə düzənlik. Mərkəzi ovalıqlar, şərqi düzənliklər. Bəli, ən böyük dağ sistemi? Kordilyer dağıdır elə. Bəli, bəli. Aha. Onlar Sakit Okean boyu şimaldan nə qədər metr uzanlığı, kilometr 7000. Aha. Bu dağlar hansı ölkənin ərazilərinə düşür? ABŞ, Meksika, bir də Kanada. Aha, sonra. Kordilyerin deməli ən yüksək zirvəsi? Kordilyerin Makini dedi. Bəli, bəli. Hündürlük? 6194. Aha. Ən alçaq yeri? Ölüm dərəsi. Nə qədər? Mən 85-86 belə. Bəli, bəli. Aha. Sonra Kordilyer dağlarında həmçinin Sakit Okean bundan əlavə də aha, odlu qövsü də burada var. Sonra bir də Qərbi Kordilyerdə o adlar var idi. Nə idi onların adı? Kaskad. Şərqi Kordilyer isə qayalı dağ sistemində, eləmi? Bunlar da adından ayrılır. Aha. Sonra bəli, qayalı dağlar, aha. Yayla və platformalar. Meksika yaylası, eləmi? Sonra onu həm də nə adlandırırlar? Nəyi? Meksika. Meksika yaylasında həmçinin Sierra Madre'da həm də elə adlandırırlar. Kordilyer dağlarında çoxlu sönmüş vulkanlar da var. Səid, məsələn, adlarını dinən. Nə bilim, Orizaba, Kolima, bəli, Orizaba, Taxumulku, Mamatom. Mamatom da. Adlar da bizim adlara oxşuyur, yadda saxlamaq olar. Bəli. Sonra deməli. Böyük kanyon da buradadır. Bəli, bəli, ay sağ ol. Hansı idi o? Hansı çayın üzərində yerləşir? Colorado. Bəli, Colorado kanyonu. Hansı çayın? Colorado çayında. Ölkə olaraq Kolumbiya. Kolumbiya çayı üstündə kanyon dediyi yer. Kolumbiya çayı üzərində deyil o Colorado kanyonu. Colorado çayının üstündə. Hansı ölkəyə düşür? Kaliforniya. Aha. Sonra burada həmçinin Mississippi çayı. Var mı? Var. Bəli. O da Atlantik Okean sahil boyu uzanır, eləmi? Atlantik, həmçinin burada Meksika hansı neft faydalı qazın
Neft faydalı qazıntılar. Cavabını da özüm vermişim ay Səid. Bəli, neft və təbii qazla zəngindir, onu bilirik, eləmi? Bir də materikin şərq hissəsində hansı dağ sistemi uzanır? Apalas. Ay sağ ol, zirvəsi. Mitchell. Aha, hündürlük. Bəli. Appalaçda həmçində hansı ehtiyatlar var? Da Filiz, daş kömür. Daş kömür var. Aha. Platformanın siper hissəsi, sonra Labrador yarımadası. Bir də burada da hansı göllər sistemi var, eləmi? Böyük göller. Ay sağ ol, hansılara aiddir onlara böyük göllərə? Böyük göller ha. Bu da Atabaska, ay, böyük ayı, eləmi? Ontario. Bəli. Bunlar hamısı deməli aiddir ona. Hə, bir də burada deməli Müqəddəs Lavrenti, bəli, onları da dedik. Sonra keçirik Cənubi Amerikaya.